Milyonların şovu yeniden efirdədir. İctimai televiziyaya baxırsınız. Hoş gördük hər birinizi. Bugün de verilişimizin baş sponsoru ABB. ABB, müasir, faydalı, universal. Əziz dostlar, 100 min manatı kazanmak isteyenlerin sayı çoxdur. Her gün mən sizden mektublar alıram. Hamı oynamak istiyor. Verilişimizi sona kadar izleyin ve mən bizimle necə əlaqə yarada biləcəyinizi sizə deyəcəm. Bir gün siz de onun kimi gəlib burada oynayacaksınız. Bugün isə sıra Füzuli'dən Nuriye Hanım Orucuva'da. Qarşılayın. Nuriye Hanım, hoş gelmişsiniz. Çok sağ olun. Ne güzel adınız var. Çok sağ olun. Bu çok güzel addır. Sağ olun, çok sağ olun. Ben hesap ederim ki, herkesin adı onun talihini necesi yazır. İnşallah, elədir. Sizde necə olub? Bu adı size necə veriblər? Adı aslında anamı koyubdu. Biraz uşaq, yani yeni yetmə, gənc olanda sevmirdim. Deyirdim, yani başqa adı koyardılar. Ama indi yani sevirəm. Siz öz evlatlarınızı hansı adlarınızı? Hansı adları? Kızımın adı Meryem'dir, oğlumun adı Ziya. Güzel. Oğlumun adı Menendur. O Ziya'dır, ben Nur. Nur, güzel. Bəs işinizin adı nədir? Mən özüm həkiməm. Hal-hazırda ikinci yani təkmilləşmə kimi ikinci dəfə rezidentura oxuyuram. Nüvə təbabəti oxuyuram. Nüvə təbabəti üzrə. Bu tibbin en müasir qoludur. Bəli. Bugün burada tək deyilsiniz. Bacınız kızı Xədicə xanımı salamlayıram. Hoş gəlmişsiniz. Sizi 100 min manata aparan yolda 15 sual gözləyəcək. Ama 15 sualın yanında 3 kömək də qoymuşum. 50-50-yə, dosta zəng və tamaşaçıların köməyi. 5-ci sualda ilk itirilməyən məbləğ olan 200 manatı qazana bilərsiniz. Daha sonra növbəti suallarda ikinci itirilməyən məbləği istədiyiniz an təyin edə bilərsiniz. Mən sizə xatırladacağım, bunu qaçırmayaq. Vacibdir ki, məqamında pullarımızı necəsə saxlamağa çalışaq. Çünki səhv cavab sizi bilirsiniz ki, çox da böyük pullarla buradan yola salmağa imkan verməyəcək. İstənilən halda nə qədər qazanırsınız, qazanın, tam kartda hədiyənizi sizə təqdim edəcəyəm. Hazırsınız? Hazırım. 10'da milyonların şovsu sizin için başlayır. İlk sual ve 10 manat. Hansı adama dəymə düşer deyirlər? A. Tez küsən, B. Gec yatan, C. Çox oxuyan, yoxsa D. Az yiyen adama? Əslində uşaqlıqdan mənə bunu çox deyiblər. Ona görə bunu tez biləcəm. Tez küsənə dəymə düşər deyirlər. Cavab A, son qərarım. Tez küsən. A. Doğru cavabdır. Sizinlə oynamaq çətin olacaq. Birdən uduzsaz, dəymə düşər adamsız. İkinci sual, 20 manat. Atalar sözünə görə toyuğun cəriməsi nədir? A. Bal, B. Süd, C. Yun, D. Yumurta. Cevap D. Yumurta. D. Yumurta deyirsiniz. Bəli. Toyğun cəriməsi bir yumurtadır. Bəli. Üçüncü sual və 50 manat. Aşağıdakı un məmulatlarından hansı daha nazikdir? A. Təndir çörək, B. Lavaş, C. Kökə, D. Qoğal. Lavaş daha nazikdir. Cevap B, lavaş. B, lavaş. Bəli. Bu dəfə də yanılmadınız. Dördüncü sual isə artıq 100 manat vədədir. Ətir sözünə hansı sözü əlavə etsək bitki adı alınar? A, sultan, B, kral, C, şah, D, vəzir. Bu ətir şah bitkisidir. Cevap C, şah. Ceşa. Bəli. Deyəsən, ətir vəzir bitkisindən xəbəriniz yoxdur. Yoxdur eləsə, ona görə xəbərim yoxdur. Məhz elədim. Ceşa, ətir şah. Bilirsiniz, ətir naz bitkisi də var.
Yox, onu bilmədim. Amma latın dilində geranium adlanan bitki bizdə, bəli, ətir şahdır. Növbəti sual ilk itirilməyən məbləği vəd edir. 200 manat qazana bilərsiniz. 5-ci sual. Müsəlmanları ibadətə dəvət etmək üçün minarədən səsləndirilən çağırış necə adlanır? A. Azan, B. Namaz, C. Hədis, D. Dəstəmaz. Əslində, hər 4 cavab müsəlmanlığa aiddir, amma burada cavab A bəndidə, azan. A, azan? Bəli. Yanılmırsınız, düzdür. İlk itirilməyən məbləğ o deməkdir ki, 200 manatı verilişin sonunda istənilən halda alacaqsınız. Mən ümid edirəm, daha çox apararsınız. Daha çox, hətta 100 min apara bilərsiniz. İnşallah. 6-cı sualın 300 manatını itirilməyən məbləğ təyin edək. Yox, hələ tezdir. Onda sualın özünü görün. Sorğuda iştirak edən şəxsə nə deyirlər? A. Respondent, B. Rezident, C. İnsident, D. Pretendent. Pretend tələb eləməkdir. Respond cavab olduğuna görə cavab A. Respondent. A. Respondent deyirsiniz. Bəli. Sorğuda iştirak edən şəxsə sizcə respondent deyirlər. Bəli, yəni cavab verən. Doğrudan da respondentdir. Növbəti 400 manatı itirilməyən məbləğ təyin edək. Məncə hələ tezdir, yəni köməklərindən istifadə eləndən sonra. Gül kimi oyun gedir, bütün sualları bilirsiniz. İnşallah görə hələ çətinlər. Bu sözdən sonra adətən hamı gözə gəlir. 7-ci sual. Rəssam Pablo Picasso-nun 1905-ci ildə çəkdiyi məşhur əsərdə gənc akrobat qız nəyin üzərində məşq edir? A. Masa, B. At, C. Kub, D. Şar. İstəyirəm 50 əliyə bir dənə. Bu yerdə köməkdən istifadə etmək istəyirsiniz. Aha, bəli. Mən kompüterdən 2 səhv variantı yığışdırmağı xahiş edəcəm. 2 səhv variant getsin, 2 düz variant qalsın. Gəlin tamaşaçıların köməkindən istifadə edək. Gəlin tamaşaçılardan pultları əllərinə götürməklərini xahiş edək. Bu sualda köməyinizə ehtiyac var. Dostlar, eşitdiyiniz sualın doğru cavab bildiyiniz variantını seçməklə, yəni ya C ya D düyməsini sıxmaqla münasibət bildirə bilərsiniz. Rəssam Pablo Picasso-nun 1905-ci ildə çəkdiyi məşhur əsərdə gənc akrobat qız nəyin üzərində məşq edir? C. Kubun, yoxsa D. Şarın. Səs vermə başlayır. Hou, 4 nəfərdən 3-ü deyir ki, şar. Onda gəlin tamaşaçıların. İnanaq? İnanaq. D, şar. Bəli, cavab D, şar. Bu son qərarınızdır? Bəli. Bu rəsm əsərində arxada ağ at var idi. Kub da var. Və kubun üstündə güclü atlet oturur. Ay. Gənc akrobat qız isə şarın üzərində məşq edir. Səkkizinci sual və 750 manat. Bu məbləğ itirilməyən məbləğ təyin edilsinmi? Məncə yox hələ. Oynayırıq. Bəli, oynayaq. Sualı eşidək. Sual belədir. Azərbaycan xanlıqlar dövründə dırnaq pulu adlanan vergini kimlər ödəyirdi? A. Maldarlar, B. Bərbərlər, C. Xalçaçılar, yoxsa D. Musiqiçilər? Əslində, bunların hamısına uyğun gələ bilər. Misal dırnaq pulu. Musiqiçilərə necə uyğun gələ bilər? O dırnaqla, səsli musiqi alətlərini. A. Mizrabdan istifadə etmirsə, bəli, simli musiqi alətində dırnağı ilə çalır. Bəli, xalçaçılar necə? Xalçaçılar da necəsə toxuyurlar da əlləri ilə. Maldarlar, düşünürəm, belə çox asan olar ki, dırnaqlı heyvan, dırnaq pulu maldarlar. Bərbərlər necə? Bərbərlər düşünmürəm. Düşünmürsünüz? Yox. Cavab A verək. A maldarlar,
Bəli, cavab A maldarlar. Bu son qərarınızdır? Son qərarımdır. A maldarlar. Deyirlər, dırnaq pulunu ən çox Şəki xanlığında yığırdılar. Şəki xanlığı da bilirsiniz. Musiqiçilərin, xalçaçıların və digər incəsənət nümayəndələrinin sıx yaşadığı yerlərdən biri olur. Amma xan bu vergini maldarlardan yığırdı. Heyvanların sayına görə alınırdı. Düz buyurursunuz ki, onların dırnaqlarının sayı neçə inəyin olduğuna işarə edirdi və s. Elaxır. 9-cu suala çatdıq. 1500 manat itirilməyən məbləğ kimi təyin edilsin. Gəlin edək, 1500 itirilməyən məbləğ elan edək. 9-cu sualın 1500 manatına itirilməyən məbləğ təyin edirik. İndi də bu 1500 manat üçün oynayırıq. Sual belədir. Vaksin termini öz adını hansı canlıdan götürüb? A. İnək, B. Qoyun, C. Pişik, D. İt. Gəlin Elnur doktora zəng eləyək. Kimə? Elnur doktora, Elnur Mehdi. Elnur Mehdiyə yığırıq. Bəli. Görək Elnur kömək edə biləcək yoxsa yox? Gəlin, yaxşı. Növbədə deyil. Ay, yox, bizdə növbə yoxdur. Nə yaxşı? Alo. Doktor, axşamınız xeyr olsun. Əleyküm salam. Sizi narahat edən Fatihdir, milyonların şovusundan. Buyurun Fatih Bey, işləyirəm sizi. Ay, mənim elə bir yerim ağrıyır. O yeri bilmirəm, sizə necə təsvir edim. Sualdı. Sualdı. Cavabını tapa bilmirəm. Məndən çox buyurun. Bu saat şəfa... Sizin həmkarınız Nuriyə xanıma lazımdır. Buyurun, xoşdur. Ona kömək etmək üçün 30 saniyə vaxtınız var və həmin vaxt elə indi başlayır. Tamam. Vaksin termini öz adını hansı canlıdan götürüb? Vaksin termini öz adını hansı canlıdan götürüb? İnək var orada. Bəli, inək, qoyun, pişik və it. Tamam. İnəkdir. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. İnək A variantı. A inək. Bəli. A inək. İlk dəfə İngiliz həkimi Edward Jenner bu preparatı inəkdən aldığına görə vaksin termini öz adını bu canlıdan götürüb. ...3000 manatı qazanmaq üçün 10-cu sual. İxtiraçı Henry Bessemer'in Poladın emalı üçün hazırladığı qurğunu nəyə bənzədirlər? A. Almaya, B. Armuda, C. Ananasa, D. Banana. Onsuz da itirəcəyim bir şey yoxdur, köməyim də yoxdur. Ona görə ağlıma gələn cavabı vermək istəyirəm. Deyin, hansıdır? Görək, 6-cı hissi məni yanıldacaq, yoxsa yox. Aha. Cavab B, armud. Bu son qərardır? Bəli, son qərar. B, armud. Nuriyə xanım, sizə bu tam kartda qazandığınız 1500 manatımı hədiyə edəcəm, yoxsa ehtiyacı olduğunuz 3000 manatı. İcazə verin, sizi sevindirim. Siz evə getmirsiniz. Oyun devam edir. On birinci sual. 5000 manat. Nuriyə xanım sual belədir. Azərbaycan opera artisti Əhməd Ağdamskinin əsl soyadı nə idi? A. Axundzadə, B. Mollazadə, C. Hacıbəyli, D. Bədəlbəyli. Burada iki soy ad bilavasitə Azərbaycan musiqisinin böyük adlarını ehtiva edən Hacıbəyli və Bədəlbəyli soyadlardır. Bəli, hər ikisi. Ola bilər ki, Əhməd Ağdamski, misal üçün, bu iki nəsildən idi.
Amma özündən əvvəl musiqiyə töhfələr vermiş, misal üçün böyüklərinin onlarla müqayisə olunmasın deyə, deyək ki, bu təxəllüsü götürmüşdü. Əhməd Hacıbəyli. Amma bildiyim qədərilə nə Bədəlbəylilər, nə də Hacıbəylilər Ağdamlı deyirlər. Bəli, məncə də Hacıbəylilər Şuşalıdır, Şuşalı, Ağcabədli. Bədəlbəylilər də məncə Şuşalıdır. Bəs Axundzadə və Mollazadə variantlarından onların hansı? Onların heç birisi mənə tanış gəlmir, amma Mollazadə bu Ağdam zonasında Mollazadə. Əhməd, amma belə bir şey var ki, Əhməd Axundzadə adı mənə çox tanış gəlir. Operarist Əhməd Axundzadə. Əhməd Mollazadə. Opera artisti. Siz özünüz də Qarabağlısınız? Bəli, Qarabağlıyam. Əhməd Ağdamskinin əsl soyadı nə ola bilərdi? Axundzadə, yoxsa Mollazadə, yoxsa Hacıbəyli, ya da Bədəlbəyli? Xatırladıram ki, düz cavab versəz 5000 manat qazanırsınız. Səhv cavab versəz 1500 manat itirirsiniz. Bəli, Mollazadə nəsli, mən səhv eləmirəm, Ağdamda var Mollazadə. Sadəcə bu opera artistidir, yəni ona görə o qədər belə şey olarmı, onu bilmirəm. Yəni, opera artisti Əhməd Ağdamski. Keşki köməklərimi bitirməsəydim. Bilmirsən, hansı sözdən ilişib bir fərziyə irəli sürəsən? Çünki həm Axund dini ola bilər, dini nəsli nümayəndəsi ola bilər, həm Mollazadələr. Ağdamda hansı soyad daha çox yayılıb? Məncə Mollazadə. Niyəsə elə ağlıma gəlir. Mollazadə. Amma yenə deyirəm, Əhməd Axundzadə elə bir belə bir ad soyad da mənə nəsə tanış gəlir. Qəribə olar ki, Əhməd Hacıbəyli olar. Əhməd Hacıbəyli. Və Üzeyir Hacıbəylinin yaxından uzaqdan qohumu olmaya, sadəcə onunla müqayisə olunmasın deyə özü kiçiklik edərək böyük ustada bir növ ehtiram naminə bu Əhməd Hacıbəyli təxəllüsü götürə. Qərar vermək zamanıdır. Gəlin, fərziyələrimizdən birində qətiləşək. Son qərarınızı səsləndirin. Sadəcə mən səhv cavab verməkdən qorxuram. Çünki heç o zaman pulu götürüb gedə bilərsiniz. 3000. 3000-i niyə riskə atasınız? Yo? Əhməd Hacıbəyli. Əhməd Axundzadə, Əhməd Hacıbəyli. Bu daha inandırıcı gəlir ki, Hacıbəylin ad soyadının eyni çəkil. Çünki opera artistidir. Üzeyir Hacıbəyli də Azərbaycanda opera yazan ilk bəstəkarlardandır. Onunla yəni, soyadı eyni olmasın deyə Əhməd Ağdamski qoya bilər. O daha inandırıcı bir fərziyyədir. Son qərarınız. A, B, C yoxsa D variantı? Əslində, cavab vermək istəyirəm, çünki itirsəm, yarı bə yarı itirirəm, qazansam 5000 qazanıram. Amma belə tez getmək istəmirəm, ona görə... Risk edin! Onda cavab C, Hacıbəyli son qərarı. C, Hacıbəyli, son qərarınızı səsləndirdiniz. Bəli. Bilirsiniz, Əhməd bəy Leylini oynamağa başlayır. Ay, düzdür, bu kinoda var. Əhməd bəy, Hacıbəyli də onda elə. Leylini oynamaq istəyirsə, onda düzdür. Tanınmasın deyə adını dəyişir. Miri bəli, yazdırır. Bəli, bəli. Hamısı onu sonradan qadın oynadığına Ağdamski görə. Sonradan Ağdamski təxəllüsünü gətirir. Məncə düzdür onda. Düz cavab 5000 manat deməkdir. Doğrudur, yoxsa səhvdir? Bunu tamaşaçılarımızla da oynayıb sonra biləcək. Əziz tamaşaçılar, sizin hansı variant xoşunuza gəlir? A, B, C yoxsa D? Bu dörd hərfdən birini 9677 nömrəsinə elə indi göndərib, oyuna siz də qatıla bilərsiniz. Bəli, bazar ertəsi səhər saat 11-də mən canlı efirdə İctimai Televiziyanın Facebook səhifəsində doğru cavabı göndərmişlər arasından bir nəfərə
100 manat hediye edeceğim. Oldu ki oynayın ve siz de kazanın. Uğurlar. Öten ve ilişmizdeki SMS oyunumuzun galibi Bakı'dan Ruslan Rahimov oldu. Əziz tamaşaçılar, siz İctimai Televiziyada milyonların şovuna baxırsınız. Milyonların şovunun baş sponsoru ABB-dir. ABB sayəsində indi Azərbaycanda hər kəsin öz evi ola bilər. Bəli, rəsmi gəlirlərinizi təsdiq edən sənədlərinizi toplayıb saytdan müraciət edin. İllik 6% ilə ipoteka götürüb 500 min manata qədər dəyəri olan istənilən evə sahib olun. Bu barədə daha çox bilmək üçün ABB saytına müraciət edə bilərsiniz. abb-bank.az saytında bu barədə ətraflı yazıblar. ABB, müasir, faydalı, universal. Böyük həyəcan içində əyləşən mənimlə üzbəüz oturan və oyunun həyəcanını heç cür öz ürəyinə sığdıra bilməyən Nuriyə xanım, Əhməd Bəşiroğlu Bədəlbəyli. 1500 manat qazandınız. Mükafatınız tam karta köçürüləcək. Tam kart sizin yeni kartınızdır. Bu həm debit, həm kredit kartıdır. Və bu kart vasitəsilə xatırlatmaq istəyirəm ki, sizi həmişə istədiyiniz, alacağınız istənilən dəyərini 24 ay müddətinə bölə bilərsiniz. Pulu sizə elə indi köçürəcəyəm və ABB Mobile vasitəsilə artıq 1500 manat sizdədir. Çox parlaq oynadınız. Sizinlə çox mütəəssir oldum. Yəni, daha yaxşı ola bilərdi, 3000-i götürüb gedə bilərdi. Gələ risk eləməzdi. Nuriyə xanım. Bəli. Siz düşünürsünüz ki, uduzdunuz? Yox, uduzmadım, amma əlimdə fakt olanı itirdim. İtki çox bir şeydi. Mənə elə gəlir ki, siz həmişə ürəyinizdə sizə dua edən xəstələrin dualarını daşıyırsınız. Ona görə bundan daha dəyərli bir şey cibinizə qoya bilməyəcəksiniz. Çox sağ olun ki, gəlmişdiniz. Salamat qalın. Sağ olun. Necə oyun, necə oyun! Və biz dayanmırıq, davam edirik. Növbəti oyunçumuz Bakıdan Şəhla Qəhrəmanova qarşılayın. Şəhla xanım, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, sağ olun. Oyunun əvvəlindən siz artıq bu həyəcana fokuslanmışsınız. Bəli, əslində mən fikirləşirəm ki, həyəcan məsuliyyətin göstəricisidir. Tam doğru. Və hal-hazırda həyəcanlı olduğumu gizlətmirəm. Həyəcanım var. Bu həyəcanı sizinlə bölüşən rəfiqəniz İradə xanımdır. Xoş gəlmiş İradə xanım. Bəli. İşinizin adı nədir? Mən universitet müəllimiyəm. Və menecmentə aid bir neçə fənlərdən tədris edirəm. Nə maraqlı. Sizinlə tanış olmağımıza şadam. Çox sağ olun, qarşılıqlı. Sizə 100 min manat arzu edirəm. Təşəkkür edirəm. Çox istəyirəm qazanasınız. Sağ olun. 100 min manat sizə çox yaraşar, o belə deyim. İndi qalır bircə məsələ. Oyunumuzun qaydaları ilə addım-addım getmək. 15 suala doğru cavab alsam, 100 min manatla rahat sağollaşa biləcəm. Sizi bu yolda 3 dəfə köməkdən istifadə etmək imkanı gözləyir. 50-50-yə, dosta zəng ya da tamaşaçıların köməyi. 5-ci sualdakı 200 manatı itirilməyən məbləğ elan edirik. 2-ci itirilməyən məbləği isə siz təyin edirsiniz və bunu istənilən anda edə bilərsiniz.
6-cı sualdan sonra özüm də xatırlatma edəcəm. Bir onu əlavə edə bilərəm ki, qazancınızı tam kartda elə bu axşam alacaqsınız. Hazırsınız? Bəli. O zaman milyonların şovsu sizin üçün başlayır. Şəhla xanım, ilk sual və 10 manat. Atalar sözünə görə nə diş altındadır? A. Çənə B. Damaq C. Sinir D. İştaha Bəli, bu çox gözəl bir atalar sözüdür və uşaq vaxtı mənə bunu çox deyiblər. İştah diş altındadır. Cavab D. Son qərarımdır. D. İştaha deyirsiniz. Bəli. Və yanılmırsınız. Nə yaxşı ki, uşaqlıqda evinizdə xalq məsələləri ilə danışırdılar. Bunu nənəniz deyirdi, yoxsa ananız? Ən çox atam və anam deyirdilər, çünki yemək yemirdim ona görə. İkinci sual, 20 manat. Dirijorun əlində nə olur? A. Çubuq B. Açar C. Çəkic D. Fırça Dirijorun əlində ansamblı idarə etmək üçün çubuq olur. Cavabım A. Çubuq. A. Çubuq deyirsiniz? Bəli. Haqlısınız. Dirijor çubuğunun ilkin variantına batuta deyirdilər. Bəli. Nə yaxşı ki, o variantlar arasında yox idi. Üçüncü sual 50 manat. İsmin hansı halı olmur? A. Yiyəlik B. Yönlük C. Adlıq D. Soyadlıq Cavabım D. Soyadlıq D. Soyadlıq Bəli D. Soyadlıq, əlbəttə elədir Bəli Dördüncü sual 100 manat Bir yerə daha gedib gəlməmək, əlaqəni kəsmək mənasında istifadə olunan frazeoloji birləşmə hansıdır? A. Qulağını kəsmək B. Ayağını kəsmək C. Burnunu kəsmək D. Saçını kəsmək Necə deyirlər? Bu ifadəni arzu olunmaz bir şəxslə əlaqəni kəsmək istəyəndə həmsə deyirlər ki, ayağını kəsmək lazımdır. Yəni ki, daha gedib gəlməsin. Və yaxud da ayağımı kəsdim oradan. Olub ki, kiminsə ayağını kəsməli olasın qapınızdan? Deyəsən, olmayıb. Cavab? Cavab B variantı, son qərarın ayağını kəsmək. B, ayağını kəsmək. Deyir, filan kəsin artıq evimizdən ayağı kəsildi. Bəli. Əla, 100 manatı qazanmış olduq. Şəhla xanım, 5-ci sual sizə 200 manat vəd edir və bu dəfə itirilməyən məbləğdir. Çalışın, qazanın. Sual belədir. Məşhur şəxslərin populyarlıq dərəcəsinə nə deyirlər? A. Storting B. Karting C. Rating D. Lifting Fikrimcə bu reytingdir, çünki bir reytingləmə siyahları olur və həmin siyahıda kim daha çox populyarlıq və məşhurluq qazanıbsa, ən ön sıralarda olur, daha az populyar olanları isə daha aşağı sıralarda olur. Cavabım C variantı, reyting. C reyting. Bəli. Və bu dəfə də yanılmırsınız. Bayaq ki, lifting dərinin kosmetoloji dartınmasıdır. Karting idman yarışlarıdır, bilirsiniz. Storting isə Norveç parlamentinin adıdır. Nə yaxşı ki, reyting seçdiniz. Və indi sizin reytingə baxsaq, 5 sualı doğru cavablandırmışsınız. İtirilməyən məbləğ 200 manat sizindir. 3 köməyinizin heç birindən istifadə etməmişsiniz. Anti-reytingə gəldikdə isə hələ 10 sual var. Bu, belə bir vəziyyət. Bəli. Şəhla xanım, 100 min manat sizin həyatınızı nə dərəcədə dəyişə bilər? Əslində, çox dəyişə bilər.
Amma mən əgər 100 min manat qazansam, mən düşünürəm ki, həmin məbləği tək xərcləmərəm. Və həmin məbləğin müəyyən bir faizi mütləq xeyriyyə işlərinə gedər. Mən hiss edirəm ki, siz bunu bundan öncə də etmisiniz. Etmişəm, bəli. Hansı istiqamətə adətən xeyriyyəçilik edirsiniz? Böyük bir məbləğlər əslində yatırmamışam, amma təhsil kiminsə müalicəsi üçün və sadəcə olaraq dolanışığını daha bir az yaxşılaşdıra bilmək üçün müəyyən yardımlar etmişəm. Bəs pulun qalan hissəsi ilə necə davranacaqsınız? Bəli, pulun qalan hissəsində yenə bir neçə istiqamətə yönəldərdim. Bir əlavə bir ali təhsil də almaq istəyirəm. Oo. Bəli. Özünün inkişaf yəni o məqsədlər üçün, digər bir məbləğini səyahət üçün, qalan bir hissəsində yəni rahatlıqla məişət xərcləri üçün istifadə edərdim. Əla. Səyahət bir ölkəyə olacaq, yoxsa bir neçəsinə? Yəqin ki, bir neçə ölkəyə, məsələn, Latin Amerikası ölkələrində heç olmamışam. Peruya, Uruguaya, Argentinaya. Bu yerlərə səyahət etmək istəyirəm. Məbləği udsam da, udmasam da, nə vaxt əlimə pul düşsə, o yerlərə səyahət etməyi düşünürəm. Mən arzu edirəm ki, bugün o pul əlinizə düşsün. Bugün buradan o pullarla gedəsiz. İnşallah. Altıncı sual. 300 manat itirilməyən məbləğ təyin edilsin ya yox? Düşünürəm ki, hələ tezdir. Onda oynayırıq. Sual. Xürrəmilər azadlıq rəmzi olaraq hansı rəngdə bayraq qaldırmışdılar? A. Ağ, B. Yaşıl, C. Sarı, D. Qırmızı. Bəli, Xürrəmilər hərəkatı. Bu haqda hətta bizim filmdə var. Babək filmi çəkilib. Və əslində bu rənglərin hər biri müxtəlif ölkələrin bayrağının üzərində var. Yaşıl rəng hal-hazırda bizim bayrağın üzərində də var. Üçüncü sırada yer alıb. Amma Xürrəmilərin bayrağı qırmızı bayraq olub. Al qırmızı bayraq. Al qırmızı bayraq qaldırıb. D, bəli. Qırmızı deyirsiniz. Cavabım D, qırmızı. Mən sizi eşitdim. D, qırmızı. Bunu filmdən bilmişdiniz, yoxsa... Orta məktəbdən artıq bilirəm ki, Xürrəmilər hərəkatında, Cavidanın rəhbərliyi altında qırmızı bayraq qaldırılmışdı. Amma filmə də baxmışam. Xürrəmilərin geyimləri də bu rəngdə idi, qırmızı. Bəli, qırmızı. Onu dəqiq deyə bilmərəm, amma bayrağın qırmızı olduğunu dəqiq bilirəm. Bayraqları da qırmızı idi. Bəli, bəli, bayraq qırmızı idi. Elədir ki, var. Növbəti, 7-ci sualın 400 manatını. İtirilməyən məbləğ təyin edək ya yox? Biraz oynayaq. O zaman 7-ci sual. Kimi pontifik adlandırırlar? A. Dalai Lama, B. Roma papası, C. Misir Fironu, D. Yaponiya imperatorunu. Bu mənə daha çox Avropanı xatırladır, pontifik və Roma papasını bu cür adlandırdıqlarını düşünürəm. Uyğun olaraq cavabınız? Uyğun olaraq cavabım B. Roma papası. B. Roma papası. Bəli. Bu son qərardır. Son qərarımdır. Roma papası pontifik ola bilər ya yox? Mikado Yaponiya imperatoruna hərdən belə deyirlər. Pontifik isə məhz Roma papasına adlandırılır. Səkizinci sual. 750 manat. Bəli. Bu məbləğ necə itirilməyən məbləğdir mi? Hələ ki, mənim üç köməyim var. Biraz oynamağı düşünürəm. Oldu. Səkizinci sualı eşidin. Entomoloq çəmənlikdə nə axtarır? A. Həşərat, B. Gül, C. Daş, D. Neft. Entomoloq. Əgər məntiqi düşünsək, neft variantını burdan xaric edərdim. Çünki çəmənlikdə neft axtarmazlar.
Çəmənlikdə həşərat və daha çox gül olur. Yəni, həşəratlar daha çox güllərin üzərində olur və yaxud da torpaqda olur. Sizin ürəyinizə hansı daha çox yatır, həşərat yoxsa gül? Mənim ürəyimə daha çox həşərat yaxın gəlir. Çünki gülü kim axtarır? Botanik? Gülü botanik axtara bilər, Monsieur Jordan axtara bilər. Arachnus africanus. Daşla nefti qoymuşuq qırağa. Bəli. Mən belə edərdim. Yəni, mən də həşəratla gül arasında qalardım. 7-ci sualda da kömək yəqin götürərdim, bilmirəm. Kömək götürərdiniz. Gül yoxsa həşərat, həşərat yoxsa gül? Və bir şey də məni düşündürür ki, çəmənlikdə daha çox gül olduğuna görə, məsələn, bu çaşdırıcı sualda ola bilər ki, əsasən çəmənliyə nə üçün gedirlər? Gül üçün, hansısa bir çiçək üçün. Bəlkə elə hər şey bu qədər sadədir. O da var. Olur da, sadəcə bu sual, yəni belə baxanda, yəni çox uzağa da getməmişik. Uzağa da getməmişik, bəli. Və düşünürəm, əgər 50-50 variantını götürsəm, yerdə həşərat və gül qalsa, o zaman o variantı necə deyək? Bu halda, bəli, peşman olar. Amma həşərat və daş qalsa, gül və neft qalsa, işimiz xeyli asanlaşar. Asanlaşar, bəli. Təsəvvür edin, daş və neft qalır. Daş və neft qalır. O zaman mən məntiqə sığmayan bir sual kimi bunu düşünürəm. Heç vaxt çəmənlik, hətta daş, məsələn, ola bilər çəmənliyin hansısa bir hissələrində olsun. Amma çəmənlikdə neft axtarmaq üçün gərək orada nəyisə bir işarət olsun. Sonra mühəndislər düşünsünlər ki, bəlkə getsinlər ora. Yəni, bu adi bir şey, gündəlik edilə biləcək bir şey deyil. Söz yox. 50-50 variantını götürək, daha sonra baxaraq. Mən kompüterdən iki səhv variantı yığışdırmağı xahiş edirəm. İki düz variant qalsın. Entomoloq çəmənliyidə nə axtarır? Mən ya həşərat, ya da gül. Bundan qorxurdum. Bu da kompüterin köməyi. Olmayaydı belə kömək. Bəli. Biziz, oyunun bu yeri yəqin ki, sizin sinir sisteminizi yoxlamaq üçündür. Ola bilsin. Əsəblərinizi tarıma çəkib sizi 100 mindən belə deyək, fokusunu itirməyə cəhd edirlər. Bəli, bəli. O cür düşünürəm. Sizi elə bil təlatümə saldılar, bir turbulentliyə. Bəli. Ona görə mən 50-50-dən həmişə müəyyən qədər çəkinməyə çalışırdım, amma seçdim. Entomoloq çəmənlikdə nə axtarır? Bu sualda digər köməklərinizdən də istifadə edə bilərsiniz. Bəli, istifadə edə bilərəm. Və gəlin, zalın da köməyindən istifadə edək. Əlbəttə, tamaşaçılarımız bunu həvəslə edərlər. Hörmətli tamaşaçılar, pultlarınızı əlinizə götürməyi xahiş edirəm. A yoxsa B variantını iki düymədən birini sıxmaqla bildirə bilərsiniz. Belə ki, Şəhlə xanım soruşur, entomoloq çəmənlikdə nə axtarır? A. Həşərat yoxsa B. Gül. Öz versiyanızı müvafiq düyməni sıxmaqla bildirə bilərsiniz. Səs vermə başlayır. Oh. Həşərat. Onlar deyir ki, həşərat. Mən gül bilirdim açığı. Tamaşaçılar deyir həşərat. İnanaq? İnanaq. Cavabınız? Cavabım A, həşərat. Bu son qərardır. A, həşərat. Bəli. A, həşərat deyirsiniz. Entomologiya. Görəsən həşəratları, yoxsa gülləri öyrənən elmdir. Entomologiya. Kompüter, başımıza oyun açmışsan, cavab ver.
Vallahi ömrümüzden gitti Şehla Hanım. Elədir. Növbəti sual. 9-cudur. Bir köməyiniz qalıb. Bəli. O sualın 1500 manatını itirilməyən məbləğ təyin edək ya yox? Hələ təyin etmirəm. Hələ də təyin etməsiniz. Xeyr. 9-cu sual. 1500 manat. Afrikalıların istifadə etdikləri assagay hansı silah növünə aiddir? A. Xəncər. B. Qılınc. C. Nizə. D. Ox. Sizin soyuqqanlılığınıza valeh oluram. Əslində çox həyəcanlıyam, amma idarə etməyə çalışıram. Mən Afrika ölkələrindən və orada yaşayan insanların həyatından bəhs edən bir neçə filmə baxmışam və onlar daha çox adlarını indi dərhal deyə bilməyəcəyim. Amma onlar daha çox xəncər və qılıncdan o qədər istifadə etdiklərini görməmişəm. Deyəsən, daha çox nizədən və oxdan istifadə edirlər. Əla, bu çox yaxşı müşahidədir. Bu, bizə suala cavab verməyə kömək ola bilər. Amma həm nizə, həm də ox, biri yayla atılır, biri sadəcə əllə atılır. Eynən, nizə bildiyim qədərilə bu... Nizə əllə atılır, uzun olur və əllə atılır. Ox isə yayın içərisinə qoyulub, yəni yerləşdirilib, atılır. Yəni, bunun hər ikisini onlar istifadə edirlər, amma daha bir şey var. Daha bir şey var. Nizəlilər də, nizə də daha çox Romada, Yunanıstanda, mən o qladiator döyüşlərində nizədən istifadə edildiyini görmüşəm. Amma deyəsən, o filmlərdə ağlıma gəlir ki, onlar daha çox ya hansısa bir tütək kimi hansısa bir nəyinsə içərisinə oxu qoyub üfürməklə ata bilirlər. O da gəlir. Bəli. Və yuxuya. Çox sərras bir şəkildə atırlar. Belə məsafədən, məsələn, sizdə olsaydı, edib məni zərərsizləşdirə bilərdiniz. Sizi yox, mən doğru sualı ovlamaq istəyərdim. Kompüteri. Bəli. Kompüteri. Bəli. Və bir də ki, bəli, oxdan. Mən bu sualı, mənim bir köməyim qalıb. O kömək də dosta zəngdir. Amma məndə elə təsirat var ki, siz nizə cavabına gəldiniz, sonra son məqamda bir dəqiqə mən telefonla danışmaq istəyirəm. Bunu edirsiniz? Yox. Bəlkə elə düz variantı seçmişsiniz? Nizə və ox arasında qalmışam. Dediyim sözümün canı ondaydı ki, yəni bu suala görə dosta zəng vurmaq istəmirəm. Çünki biləcəklərini də düşünmürəm. Amma daha çox mənim oxa elə bil ki, daha yaxın cavab olduğunu düşünürəm. Assagay ox tipli silah növüdür. Elə düşünürəm. Nizə də ola bilər. Məndə belə bir təsirat var ki, cavab çıxandan sonra belə bir kompüter mənə izah verəcək ki, assagay həm də, misal üçün, bu silah növünün adıdır, bilmən, filan ölkədə istifadə olunan filan silah da adını bundan götürüb. Adında bir oxşarlıq axtarmağa dəyər. Başqa dillərdə bu sözə oxşayan silah adı eşitmisiniz? Başqa dillərdə. Şərqdə, Cənubi Avropada assagay ola bilsin ki, eşitmişəm hal-hazırda assagay. Görəsən, nədir bu? Görəsən, nədir bu? Gəlin, qərar verək. Necə edək? Suala cavab verək, dostla zəng edək, yoxsa pulu götürək gedək? Qərar vermək zamanıdır. Nizə və ox variantının arasında qalmışam. Və
Ola bilsin ki C variantını seçəcəyəm. İndi bu məni ya irəliyə aparar, ya oyunu dayandırmağa gətirib çıxara bilər. Bir köməyiniz var. Aa, bir köməyim var. Amma kimə zəng edəcəyinizi bilmirsiniz ki, bunu bilən adam... Kimə zəng edəcəyimi doğrusu bilmirəm. Məsuliyyəti öz üzərinizə götürün onu da. Məsuliyyəti öz üzərimə götürün. Məncə də. Məsuliyyəti öz üzərimə götürün və... Nizə variantını seçirəm. Dəqiq cavabım yoxdur. Variantlardan biri 750 manatı götürüb getmək ola bilər. Başqa variantda səhv cavab versəz 200 manatla gedəcəksiniz. Bəli. Oyunu da, yəni oynamağa gəldiyim üçün oyunu burada bitirmək pulu istəmirəm. Pulu fikirləşməyin. Ona görə... Pulu fikirləşməyin, oyununuzu oynayın. Ona görə pul mən... Pul məsələsi mənlikdir. Ona görə mən Nizə variantını seçmək istərdim. C, Nizə. Bəlkə ox. Bayaq az qalmışdı. Edib məni zərərsizləşdirəsiz. Yəni, o iki variantdan hər ikisi çox yaxındır. Eyni dərəcəlidir. Eyni dərəcəli suallardır. Assa qay kimi bəlkə də... Yəni, o sözün içərisində nəsə tapmağa çalışıram. Bəlkə bu səsini təqlid edir. Yəni, bir çox silahlar var ki, onların adı çıxardığı səsdən dolayı verilib. Bəlkə yəni, Afrika qəbilələri də yəni, düşünmürəm ki, ona hansısa qəbilə başçısının adını verəcəklər o silaha. Böyük ehtimal ki, onun çıxardığı səsi verəcəklər. Məsələn, Assa Qay o İndi siz hansı səsi Assa... çıxara bilər? Mən sizə deyim, təsəvvür edin ki, bayaq haqqında danışdığım o çubuğun içindəki oxu mən tutaq ki, tamaşaçılarımızdan birinə tərəf. Elə bax bu cavan oğlana tutub, Assa Qay. Bu cür də ola bilər. Bəlkə də o çıxardığı səs, Assa Qay. Bu bir fərziyyədir. Bəli. Amma inandırıcıdır. İnandırıcıdır. Mənim ilk variantım əslində dediyim kimi daha çox o filmlərdən baxdığım əsasən ox. Yəni ilkin ağlıma gələn ox olub. Hı-hı. Çox vaxt birinci versiya doğru olur. Hı-hı. Amma qərar sizindir. Və ona görə də ox variantının üzərində dayanım. D ox. Bəli. Bu son qərarımdır, bəli. D ox. Bəli. Dostlar, bu çox həyəcanlı məqamdır mənim üçün şəxsən. Çünki əgər doğru çıxarsa, sevincimin həddi hüdudu olmayacaq. Səhv çıxarsa, mən hətta bundan sonra kimləsə oynamaqdan belə imtina edirəm. Bu döyüş və of silahından Assa Qaydan xüsusən Cənubi və Cənubi Şərqi Afrikada istifadə edirlər. Onun uzunluğu 2 metr olurdu. Söhbət nizədən gedir. Çox təəssüf edirəm ki, Şəxla xanım, mən sizə tam kartda cəmi 200 manat verə biləcəyəm. Çox olsun. Təəssüf edirəm. Olsun. Amma ona sevinirəm ki, mən sizə bugün tam kart hədiyə edəcəm. Çünki bu həm debit, həm də kredit kartıdır. Və bu kart vasitəsilə siz həmişə yaxşı alış-verişlər edə bilərsiniz. Və bir də unutmayın ki, belə bir kartı, misal üçün, rəfiqəniz istəsə, onun üçün çox rahatlıqla tam kart az saytından sifariş edə bilərik. ABB Mobile vasitəsilə sizin uduşunuzu köçürmək edirəm. 200 manat artıq kartınızdadır. Çox sağ olun.
Şəhla xan, bu oyun sizə nəyi öyrətdi? Əslində çox şey. Bir daha mənə sübut etdi ki, ilk ağla gələn variant və ürəyə daha yaxın olan variant doğru olmaya da bilər. Və hansısa bir mərhələdə növbəti bir varianta keçmək mümkündür. Ki, mən məsələn nizə variantına az qala keçmişdim, yenidən ox variantına qayıtdım. Və oyun nəyi öyrətdi? Yox, daha çox zövq aldım mı? Bəli, zövq aldım. Əla. Tamaşaçılara təşəkkür edirəm alqışlarına görə. Çox gözəl dəstəklədilər. Mən yaxşı bir oyunun baş tutduğunu demək istəyirəm. Təşəkkür edirəm ki, sizinlə tanış oldum. Çox sağ olun ki, gəlmişdiniz. Sağ olun. Salamat qalın. Məni bağışlayın, amma mən daha oynaya bilməyəcəm. Mənə özümə gəlmək üçün bir həftə vaxt lazımdır. Amma siz də özünüzə gələn kimi bir həftə sonra milyonların şousuna mütləq baxın. Bir həftə sonra da verilişimizin baş sponsoru ABB sizə gözəl bir axşam hədiyə edəcək. Və biz burada bizimlə görüşmək istəyən bütün tamaşaçılarımıza həmişə şadıq. Aşağıda gördüyünüz WhatsApp nömrəsinə yazıb oyunçu olun. Gəlin bir gün burada görüşək. Sizinlə oynamaq mənə həmişə xoş olar.